oxu. Yaradan Rəbbinin adından oxu. O insanı qan daxtasından yarattı. Ən büyük kərəm sahibi ki, bəndəsinə kəlamını yaza bilmədiklərini öyrətdi. Oxu. Bismillahirrahmanirrahim. Həzrət Muhammed el-Mustafa sallallahu aleyhi ve sellem və onun pak əhl-i beytinə salam olsun. Dəyərli izləyicilər, artıq Ramazan ayının son günlərini yaşayırıq. Bugün Ramazan ayının 22-sidir və 22-ci görüşünüzə gəlmişik. Doğrudan da zaman, vaxt öz axarı ilə nə tez keçir. Qəribədir. İlk verilişimiz yadınızdadır və bugün artıq Ramazan ayının 22-ci günü. Keçən dəfəki verilişimizdə bu ayla bağlı Qədr surəsinin təfsiri ilə və onun əhatə etdiyi mövzularla sizi tanış etmişdik. Bugünkü gün bu görüşümüzdə də ənənəmizə sadiq qalaraq Qədr surəsinin təfsirini davam edirik. Növbəti bir ayə Bismillahirrahmanirrahim Tənəzzəlul mələikətu və ruhu fiyhə biizni Rabbihim min kulli əmr ayəsidir. Və keçən dəfə qeyd etdik ki, Quranın iki nazil olması olmuşdur. Tənzil, nazil olma, tədrici və inzal. Birdən, bir dəfəyə nazil olma. Və qeyd etdik ki, bunlardan biri, inzal Peyğəmbər salavatullahın qəlbinə və Beytül Məmurda bir dəfəlik nazil olma və dünya səmasına bir dəfəlik nazil olma. Tənzil isə 23 il Quranın tədrici yolla yavaş-yavaş müəyyən fasilələrlə 23 il müddətində Peyğəmbərimizə sallallahu aleyhi və sələmə Məkkədə və Mədinədə nazil olmalıdır. Tənəzzəlül mələikə nazil olar mələklər və ruh biizni Rabbihim onların Rəbbinin izni ilə, icazəsi ilə, min kulli əmr, bütün işləri həll etmək üçün Qədir gecəsi, bütün mələklər və ruh Allahın izni ilə nazil olar. Ayədən ərəb dilçiliyinin qaydalarına, qrammatik quruluşuna baxarsaq görürük ki, burada da tənzil, yəni ard-arda, yavaş-yavaş, bir-birinin arxasınca nazil olur mələklər, həmən gecə, əl-mələikə, əliflam burada müəyyənlik artikılıdır. Hurufu tərifdir. Bu mələklərin hamısı bura daxildir. Və ruh burada ayrıca qeyd olunmuşdur. Fiha o gecədə nazil olanlar. Biizni Rabbihim min kulli əmr. Təfsirçilər bu ayədə mələklərdən ruhu ayırmışlar. Cümlənin qrammatik quruluşu da onu tələb edir. Çünki burada ruh, bəzi təfsirçilər müxtəlif əsrlərdə Qurana təfsir yazan Böyük İslam alimlərindən bəziləri qeyd etmişlər ki, buradakı ruhdakı məqsəd Cəbrail əleyhissalamdır. Lakin ikinci dəstə təfsirçilər vardır ki, deyirlər ki, bu ola bilməz, mümkündür. Çünki Əl-Mələikə sözündə bütün mələklər sözündə Cəbrail əleyhissalam da bura daxildir və ruh Cəbrail əleyhissalam deyildir. Yəni bu ayədəki ruhdan məqsəd tamam ayrı bir həqiqətdir. Söhbət etdiyimiz bu ayədəki tənəzzəlül mələikə sözü, tənəzzəlül sözünün özü feil quruluşuna görə mudari feilidir. Yəni, indiki gələcək zamanı bildirir. Nazil olur və olacaq o gecə mələklər və ruh. Fikir verdiyiniz kimi, indiki və gələcək davam edici zamanda buyurulur Quran-ı Kərimdə bu kəlimə. Yəni, diqqət etdikdə görürük ki, Peyğəmbərə qədər Qədir gecəsi olmayıb və Qədir gecəsinin hikməti Peyğəmbərə risalətin, Peyğəmbərliyin verilməsi və Quranın nazil olunmasından sonra məhz Qədir surəsi gələn anda Peyğəmbərə buyurulur ki, Tənəzzəlül mələikətü və ruh. O gecə nazil olur və olacaq mələklər və ruh. Rəblərinin, Allahın, onların Rəbbinin bütün əmrlərini yer üzündə həyata keçirməyə, bütün işləri qaydasına qoymaq üçün.
Təfsirçilər buyurur ki, ruhda məqsəd kimdir? Bəziləri buyururlar ki, bu ruhul əmindir. Bayaq biraz bundan öncə qeyd etdiyim kimi ruhul əmin, ruhul əmin yəni Cəbrail əleyhissalam, vəhy mələyi. Amma bəziləri də deyir ki, burdakı ruhdakı məqsəd elə vəhyin özüdür. Peyğəmbərə nazil olan vəhy, 23 ilə gələn vəhy, kəsintisiz olaraq Məkkə və Mədinə dövründə Peyğəmbərə gələn ilahi əmirlərdəndir məqsəd. Yenə də bu kəlmənin dəqiq anlamını anlamaq üçün biz Qurani Kərimin Şura surəsinin 52-ci ayəsində diqqət edək. Bismillahirrahmanirrahim. Və kəzəlikə əvhaynə iləykə ruhan min əmrinə. Və bu cür və beləliklə biz sənə bizim əmrimizdən, bizim hökmümüzdən olan ruhla vəhy etdik. Amma bu iki fərqli nəzər və iki fərqli izahla yanaşı, üçüncü bir nəzər də var ki, ruhdan məqsəd nədir? Hədislərdə varid olmuşdur ki, oxuyuruq, İmam Sadiq əleyhissalama sual verdilər ki, bu ayədəki ruh kimdir? Cəbrail əleyhissalamdır, vəhy mələkdir ya yox? İmamın səhabələrdən biri sual edir. İmam Sadiq əleyhissalam buyurur, Cəbrail minəl mələikə, Cəbrail mələklərdəndir. Ruhsa əzəmi minəl mələikə, mələklərdən daha əzəmətli, daha böyükdür. Ələysə innəllâhə əzə və cələ yəqul, məyər Allah təala buyurmamışdır, tənəzzəlül mələikətü və ruh, o gecə nazil olur bütün mələklər və ruh. İmam Sadiq əleyhissalam bunu deməklə səhabəsinin və bizim diqqətimizə onu çatdırmasıdır ki, ayədə açıq-aşkar mələklər ruh adlanan o varlıqdan ayrılmışdır. Müxtəlif təfsirlərdə yenə də oxuyuruq, İslam Şəri məktəbində Cəfəri məzəbinin müfəssirlərin təfsirində oxuyuruq ki, bir görüş də vardır ki, həmən gecə zəmanə imamı, Allah onun vücudunu salamat eləsin, gəlişini tezləşdirsin, 12-ci imam həzrətləri orada qeyd olunur ki, həzrəti 12-ci imamın hər ildə Qədir gecəsində yeryüzünə Allahın əmrlə gəlməyi və müsəlmanların bir illik işlərini orada müqəddəratının həllinin və yazılmağının məsuliyyət içində iştirakı nəzərdə tutulur. Başqa bir hədisdə belə oxuyuruq. İmam Baqir əleyhissalama buyurdular, siz Qədir gecəsini tanıyırsınızmı Ramazan ayının içində? O mübarək gecə, Quranda adı çəkilən o gecə hansı gecədir? İmam Baqir əleyhissalam belə cavab verir. Keyfə lə nə'rifu, necə onu tanımayaq? Necə tanımayım onu? Vəl mələikə tətəffəfu bina fiha. O gecədə, Qədir gecəsində bütün mələklər bizim ətrafımıza dönürlər. Yəni, sanki hacılar həcc ziyarətində Kəbəni necə təaf etmirlər, Qədir gecəsində bütün mələklər zəmanə imamının ətrafına, kənarına dövr edirlər, yəni təaf edirlər. Bu hədis təfsiri Bürhandandır, Bürhan təfsiri 4-cü cild 488-ci səhifədə. Möhtərəm tamaşaçılar, Qədir gecəsi bir mənası da müqəddəratın, taleyin, təqdirin yazılma gecəsidir. Yəni, həmən gecə Allah bəndələrinin gələn ilə qədər, gələn iki Qədir gecəsinə qədər müqəddəratı, başlarına gələ biləcək işlər, müqəddərat və taliyə yazılır. Ona görə də biz başqa bir Qur'an surəsində, Duhan surəsinin 3-cü, 4-cü ayəsində oxuyuruq. Bismillahirrahmanirrahim. İnna anzəlnahu fi leylətin mübarəkə. Biz onu mübarək bir gecədə nazil etmişik. İnna kunna munzirin. Biz kafirləri, günahkarları qorxuduruq, çəkindiririk fiha. Yufraqu kullu əmrin həkim. O gecə bütün işlər hikmətlə yerinə yetirilir. Ayədən göründüyü kimi də doğrudan da Qədir gecəsi çox qiymətli bir gecədir və yeryüzündə bütün Allah bəndələrinin, bütün insanların müqəddəratı yazılır. Və surədin bu ayəsindən bir daha şahid oluruz ki, Qədir gecəsi doğrudan da əzəmətli və mübarək bir gecədir. Dəyərli möminlər,
Hörmətli tamaşaçılar, bu gün bu ilki Ramazan ayının sonuncu Qədr gecəsidir. Məhz bu gecə. Və Allahdan ümid edirik ki, ilahi bu gecədə bütün dualarımızı qəbul edər və gələn ilə qədər sizinlə bizim bütün müsəlmanların, möminlərin təqdirini özünün rəhmət dərgahından bərəkətli qərar verər. Gələn görüşə qədər sizi ulu, mehriban Allaha tapşırırıq. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu. Sağ olun.